Qazaqda yeniyetmə Qızılca dan dünyasını dəyişib. Hadisə rayonun Hüseynbəyli kəndində qeydə alınıb. Kənd sakini Şabanzadadan Nəzrin Fərruğ qızı Qızılca xəstəliyi ilə Qazaq rayonu mərkəzi xəstəxanasından, oradan isə Gəncə xəstəxanasına aparılıb. Yeniyetmə qızın vəziyyətinin ağır olduğunu görən ailə övladını Bakıya aparmaq qərarına gəlib. Bu zaman 13 yaşlı Nəzrin yolda dünyasını dəyişib. Bildirilir ki, Nəzrinin 10 yaşlı qardaşı da ondan öncə xəstəliyə yoluxubmuş.